Vefa, söz Bəxtiyar Vahabzadə, musiqi Habil Əliyev, ifa Əbülfət Əliyev. 1959-cu il. Eşkinə sadiq olan öz eşkinə sadiq olan aşığını incidərim aşığını incidərim vəfa deyib biz aldıştık Azərbaycan Radiosunun Qızıl Fondu. Nə tez döndüm üzümündən, nə tez döndüm üzümündən, gülüncüməz bülbülündən, gülüncüməz bülbülündən, söyləsənə talihindən söyləsənə talihindən çatan eşqin bu qədərmi çatan eşqin bu qədərmi vəfa deyib biz andıştik axı vəfa deyib
anası böyle dememişti. Ben faldayım, bir zaman düştük anası.